hakim öz qərarını ama verdi. Və şərti məhkumluğu qaldırdı. Bu gün Bakı Apellyasiya Məhkəməsində Kanal 13 İnternet Televiziyasının rəhbəri Əziz Orucovun növbəti məhkəmə prosesi keçirilib. 6-cı dəfə təxirə salınan məhkəmə prosesi nəhayət ki, hakimin qərar qəbul etməsi ilə sona çatıb. Hakimin qərarı ilə Əziz Orucovun üzərində olan şərti azadlıqdan məhrum etmə cəzası ləğv edilib. Qərarda deməli indiyənə qədər məhkəmənin təxirə düşməyinə səbəb onu göstərirdilər ki, yəni bu səbəblə məhkəmə təxirə düşməkdə davam eləyirdi ki, məhkəmə probasiya xidmətinin əməkdaşı gəlmirdi, çünki onların rəyi lazım idi. Bir neçə dəfə o gəlmədikdən sonra artıq bu dəfə məhkəmədə gəlib iştirak elədi və hər hansısa məhkəmə sənədlərinə etiraz eləmədiyini bildirdi. Bizim apellyasiya məhkəməsindən bağlı etiraz eləmədiyini bildirdi. Amma dövlət ittihamçısı prokurorluq nümayəndəsi buna öz etirazını bildirdi ki, yox, təmin edilməsin. Hakim öz qərarını ama verdi. Və şərti məhkumluğu qaldırdı. Bu sevincliyəm, yəni verdiyimiz ərzə düzdürməsi rayon məhkəməsi təmin etməsə də artıq bu proses 4-5 aydır gedir. Nəhayət 6-cı məhkəmədə Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə ərzəmiz təmin edildi və Əziz Orucovun üzərinə məhkumluq götürüldü. Hesab eləyirəm ki, götürməmək üçün heç bir əsas yox idi. Sadəcə hakim də hesab eləyək ki, ədalətli qərar gəldi. Prosesdə iştirak edən dostlarımıza təşəkkür edirəm. Vəkil qardaşım olan Bəhruz müəllimə təşəkkür edirəm. Zaman qardaşımıza təşəkkür edirəm. Çox sağ olsunlar ki, o proseslər dövründə hər zaman yanımda oldular. Bütün mərhələlərdə yanımda oldular. Haqq-ədalət sözünü hər zaman çatdırdılar. Var olsunlar.